Sabahınız xeyir olsun. Azad Ağdamdan salamlayırıq. Bəli, ölkənin hər yerində bugün 20 yanvarın 33-cü il dönümü qeyd edilir. Eləcə də işğaldan azad olmuş ərazilərdə bu münasibətlə tədbirlər keçirilir. Hazırda biz işğaldan azad edilmiş Ağdam şəhərindəyik. Bugün münasibətilə burada da yürüyüş təşkil olunacaq. Birinci dəqiqə sonra işğaldan azad edilmiş Ağdam şəhərində xüsusi nümayəndəlin qarşısından başlayaraq Ağdam şəhərindəki Şəhidlər xiyabanına yürüyüş olacaq. Yürüyüşdə xüsusi nümayəndəliyin əməkdaşları, ərazidə çalışan, tikinti quruculuq işlərində çalışan nümayəndələr, eləcə də hüquq mühafizə orqanları, hərbiçilər, anaman əməkdaşları və digər bütün burada olan insanlar yürüyüşə qoşulacaqlar. Daha sonra Şəhidlər xiyabanında şəhidlərin məzarlar ziyarət olunacaq və əlbəttə ki, bütün bu şəhidlər daim bizim qəlbimizdə yaşayacaqlar. Çünki 33 il öncə bu gecə onlar azadlıq toxumunu səpdilər. Onlar əlyalın tanklara qarşı cəsarət nümayiş etdirdilər və bir daha dünyaya göstərdilər ki, onlar qorxmaz, vətənpərvər, azadlıq uğrunda mübarizə aparan bir xalqdır. Bəli, onların sayəsində bugün biz müstəqilik, eləcə də digər ondan sonra torpaqlarımız uğrunda şəhid olan insanların sayəsində biz işğaldan azad edilmiş ərazilərdəyik. Əlbəttə ki, hər biri qürurla anırıq. Ağdamda bir neçə dəqiqə sonra yürüyüş təşkil olunacaq və bu yürüyüş barədə də ətraflı məlumatları növbəti buraxılışlarda təqdim etməyə çalışacağıq.